Hər vaxtınız xeyir, dəyərli qardaşlar, dəyərli izləyicilər. Dəyərli qardaşlar, gördüyünüz bax belə 600 baş heyvanımız çıxdı, satdıq 600 baş. Heyvan hardasa 420-430-u bax belə birinci, ikinci qardaş ham işləkdir. Heyvan super bir qapının məhsuludur dəyərli qardaşlar. Görürsünüz, hamısı da yerin üstündə. Heyvan dəyərli qardaşlar, maşınla, malla bartel olunur. Heyvan yəsində da Mamet kişidir. Kim zəh vursa, desin Mamet kişinin heyvana zəh vurmuşam. Tam maşallah olsun da görürsünüz qoyun nə sort qoyundur. Hamısı da birinci, ikinci qarda hamı şəkdir. Birinci, ikinci qarında. Buna bax. O hər biri qoçdan seçilmir ha. Hamısı elə bir qoçdur. Buna bax, Allah bərəkət versin. Heyvan deyil, hamısı baldır, bal. Təmiz 600 başlı dəyərli qardaşlar. Bir yüz dana doğuşur, baba, baba dəyərli qardaşlar, bir yüz dana doğuşur heyvan.